baxımından nədir? Mütəbayindir. Aydın? Məna baxımından sarim kəsən qılınca deyərlər, seyf isə ümumiyyətlə, istəyir kəsən olsun, istəyir kəsməyən olsun. Hər qılınca seyf deyərlər. Məna baxımından bunlar başqa-başqa mütəbayindirlər, amma cins baxımından mislandılar, həm misildilər. Məsələn, buna deyərlər, mütəcanisin, mütəbayinin və mütəcanisin. Aydındır. Və in kanə yəltəqiyan fil əfrad iz in kullə sarim seyfun. Deyir ki, əgər onlar hər ikisi fərdləri, deyir ki, baxmayaraq ki, onların hər ikisinin fərdləri bir-birlərini ilqa eləyirlər, iltiqa eləyirlər. Çünki iz kun iz in kullə sarim innə kullə sarim seyfun. Çünki bütün sarim nədir? Seyfdir. Fərd baxımından. Bir-birini iltiqa eləyir. Məsələn, deyir ki, sarim nədir? Kəsən qılınc. Qılıncdır, qılıncdır. Qılınc fərdlərinə aiddir. Bəli, fərdlərinə aiddir. Qılıncın fərdlərinə aiddir. Deyir, fərd məna baxımından başqa-başqa şeylərdir. Amma cins baxımından, fərd baxımından qılıncların fərdinə aiddir. Aydındır, mütəcanisindir. Hə? Amma məna baxımından mütəbayindir. Aydındır. Qəşək başa düşə bilirsən, nə demək istəyirəm. Düzdür, biraz ibarət yox. Biraz mənalar dərindir. Dərinə getmir. Bəs məntiqi də biz ona görə oxuyuruq. Dərin mənaları düşünməkdən ötəri. Qarma qarışıqdır, amma belə dərindən düşünsün, həyat elə bundan ibarətdir. Həyatımızda olan hər bir şey bundan ibarətdir. Aydındır. Və kəzəl insan və natiq. Və bu cürədir, yəni səyflə sarım kimidir, insan və natiq. İnsan və natiqlik. Mütəbayinən mənən, insanla natiq məna baxımından mütəbayindirlər. İnsan başqa bir şeyə deyərlər, natiq başqa bir şeyə deyərlər. Natiq yəni ki, danışan. İnsan, insan. Amma nədir? Hər ikisi bir yerdə, yəni fərdlərinə aiddir. Aydındır. Ləənnəl məfhumə min əhədihimə qeyril məfhum minəl axər. Çünki onların o iki dənə ləfslərdən birinin məfhumu digərinin məfhumundan ayrıdır. Aydındır. Məsələn, insan başqa məfhumdadır, natiqlik başqa məfhumdadır. Və in kanə yəltəqiyan fi cəmi əfradihimə. Baxmayaraq ki, bu insan ləfzi ilə natiq ləfzi bir-birlərini iltiqa eləyirlər bütün əfradlarda. Bütün insanlara natiq deyilər deyilməz və bütün insanlara insan deyilər deyilməz deyilər. Aydındır. Bütün insanlar insandır və bütün insanlar nədir? Natiqdir. Amma natiq ləfzi özü ayrılıqda başqa mənanı daşıyır, insan ləfzi özü ayrılıqda başqa mənanı. Məna baxımından mütəbayindirlər, amma əfrad baxımından eynidir. Aydındır. Li'ənnə kullə natiqin insanun. Çünki həqiqətən bütün natiq insandır və kullu insanın natiqun. Hər bir insan da natiqdir. Aydındır. Qismətul əlfazil mütəbayinə. Mütəbayin ləfslərin təqsimatı. Yəni, mütəbayin ləfslər bayaq dedim izah eləyəndə. Dedim, mütəbayin ləfslər üç hissəyə bölünürlər. Əl-mislan, əl-mütəxalifan, əl-mütəqabilan. Məsələn, bəzi mütəbayin ləfslər var ki, həm misildilər, bəzi mütəbayin ləfslər var ki, onlar mütəxalifdilər, bəzi mütəbayin ləfslər var ki, onlar mütəqabildilər. İnşallah gələn dərsimizdə və səlamu aleykum və rəhmətullah. Biraz ağır dərsdir deyənə, ona görə...